sənlə heçdir, bunlardakı olan stereotip. Və sən sıfırın altında dördüncü qatdan başlayırsan. Sıfırın gəlib çıxana qədər artıq gedir. Mənim sualım məhz kadr, mənə maraqlıdır, realın kadr, kadrla, kadr siyasəti, gücü, məsələn, iqtisadiyyatı kim idarə edəcək, onu, nə bilim, parlament, prezident respublikası olacaq, bu nazirlər vəzifəsində kimlər təyin olacaq. Yəni, demirəm adları deyəsiz, sadəcə realın bir partiya kimi bu məsələdə, çünki bu hakimiyyətin işlətdiyi və insanların beyninə işləyən çox ciddi bir argumentdir. Deyirlər ki, yəni bunlar idarə edə bilməzlər. Yəni, bacarmazlar. Bilikləri yoxdur, Elkin Qədirinin, İlqar Məmmədovun, Natiq Cəfərinin bilikləri yoxdur. İndi mən istəyirəm ki, izləyicilərinə cavab verəsiniz ki, bu biliklər, bacarıqlar var, söhbət təkində 2-3 nəfərdən getmir, bu çevrədə var və ya yoxdur və necə siz bu ittihama cavab verirsiniz? Mən özünüzə tənqidi çox önəmli saydığıma görə deyə bilərəm ki, yoxdur. Mən özünüzü hələ hazırlıqlı saymıram. Ona görə mən deyirəm, tələsən yerimiz yoxdur. Çünki hakimiyyət bugün çöksə, heç kəs hakimiyyətə gəlməyə hazır deyil. Və heç kəs hakimiyyəti saxlamağa hazır deyil. Yəni, bu demək deyil ki, onlardan başqa yüksək səviyyəli adamlar yox. Təcrübəli, siz... savadlı, elmli, alim, ekspert şəxslər. Yəni, siz nahaq nəticələriniz yanlışdır. Ona görə bu hakimiyyət hələ bir müddət qalmalıdır ki, müxalifət təcrübə toplasın. İndi köhnə müxalifət heç. Ben dedim ki, adam haqlıdır. Adam haqlı. Onlar təcrübə toplamaq istəməkdilər və onlar ümumiyyətcə deyəsən hakimiyyətə gəlmək də istəməkdir. Realın yanaşması başqadır. Yəni, bu demək deyil ki, onlardan başqa yüksək səviyyəli adamlar yox. Təcrübəli, siz... savadlı, elmli, alim, ekspert şəxslər. Yəni, siz nahaq nəticələriniz yanlışdır. Siz deyirsiniz, ən, mən demirəm onu. Mən demirəm onu. Təşəkkür edirəm, ən. Ən yüksək səviyyəli, ən ağıllı, ən nə, bax, ən, odur ən. Ən. Təşəkkür edirəm, ən. Ən. Мужик в пиджаке, а вон оно, дерево.